dostlar, biz Qafqaz TV-nin təqdim etdiyi Bax Öyrən verilişinin növbəti sayındayıq və bizi sizin bilmədiklərinizi öyrətməyə çalışırıq. Biz sizdən bir az yuxarı biliriksə, həmin məsələləri sizə öyrətməyə səy göstəririk. Beləliklə, bugünkü mövzumuz kamera ştativləri olacaq. Ştativlər, bir çox ştativlər vardır. Sizin əsas işlətdiyiniz ştativlərdən bəhs edəcəyik. Öncə söylədiyim kimi, bugünkü mövzumuz ştativlərdir, kamera ştativləri. Ştativlərin bir neçə forması vardır. Belə ki, telefon ştativi, işıq ştativi, mikrofon ştativi, lizer ştativi. Bundan əlavə hazırda xüsusi ştativ tipli qurğular meydana çıxmışdır ki, çəkilişlərdə bir çox gözəllik, bir çox kompozisiyalı görüntülərin əldə edilməsinə xidmət edir. Gələcək mövzularımızda əlbəttə ki, bu qurğulardan da danışacaq. Ancaq bugünkü mövzumuz kamera ştativləridir. Studiya kameralarını qaldırıb endirən zaman təhlükələr yaranır. Belə ki, onun aşma təhlükəsi olur. Baxaq, o təhlükələr nədən ibarətdir? İndi hazırda biz pavilyona gəlirik. Burada Əli qardaşımız operator hazırlıq görməli idi. İşıqlar qurub, hazırlıq görüb. Assalamu aleyküm. Əli, nəyədən qardaş? Tam istədiyimiz kimi. Gözəl. Onda belə isə başlayaq. Danışdığımız kimi, hazırda ştativlərdən biz kameraların ştativə qoyulması, studiya kameralarının ştativə qoyulması, ondan istifadə, açılması, ən əsası çətinlik yaradan ştativin yuxarıya qaldırılması studiya kamerası. Görürsünüz ki, burada qurğuları var. Həm qulaqlığın, həm monitorun, həm kameranın, həm onun adaptorunun. O, çəki baxımında çox ağırdır və ştativi açarkən böyük təhlükələrlə qarşılaşa bilər. Biz görək, sadə bir halda bu ştativi necə qaldıra bilərik? Bunun üçün bizim əsas operatorumuz Əli Məlumova dəvət edirəm. Qaldırmalı yuxarı tək. Operator təkdir və bunu yuxarı qaldırmalıdır. Mən sizə bir məsələni bildirim. Bunu əlbəttə ki, Əli özü bilərəkdən bu şəkildə açdı ki, sizə orada yaranacaq digər nabələd insanların yaradacağı qüsurları göstərmək üçün. İlk öncə biz ştativi qaldırmaq üçün onu bu şəkildə görürsünüz ki, ləngər verir. Biz onu qaldırarkən sola-sağa eğilə bilər, yıxıla bilər. Bunu bıraxmalıyıq döşəməyə. Tam ayaq döşəməyə oturmalıdır. Buradan tapdalamaq olmaz. Bunun altlığı burada daha sonra bunda zədə yarata biləcək. Bunun o pərçimlərindən qopmasına səbəb ola biləcək. Ona görə də hardan tapdalamalıyıq, döşəməyə buraxılıb. Orada kiçik mamızlar, ayaqlıqlar, köməkçi ayaqlıqlar var. Onlar döşəməyə otursun görə buradan tapdalayaraq bunu bu şəkildə yuxarıya qaldırırıq. Biz bunu boşaltarkən artıq bunun düşmə ehtimalı var. Burada ayaq aşağı endikcə çəki yerini değişir və kameranın aşma təhlükəsi yaranır. Buna görə biz bunu açarkən hardan tutmalıyıq? Borudan tuta bilərik mi? Tuta bilmərik. Çünki bunlar alüminium borulardır. Müəyyən çəkiyə gücü yetməkdədir. Amma biz buradan onları dartarıqsa, tutarıqsa, artıq burada görürsünüz mü, necə bir əsmə yaranır və biz bunu zədələyə bilərik. Bəziləri buradan tutmaq istəyir. Mərk balanslaşdırma nöqtəsindən tutmaq istəyir, dəstəyindən tutmaq istəyir. Bu da məsləhət deyil. Çünki əgər biz buradan tutarıqsa və bu ayağı açmaq istəyəriksə, gördüyünüz kimi çəki artıq boşluğa gedir. Bu müəyyən hissədən sonra ayaq yerdən aralanır və kameranın çəkini dəyişdiyinə görə aşma təhlükəsi yaranır. Deməli, biz bu balanslaşdırma nöqtəsi bizə kömək eləyə bilməyəcək bu ayaqlar qalxdıqdan sonra. Kamera üzü aşağı çevrildikdən sonra biz buradan heç bir kameraya köməklik göstərə bilməyəcək. Deməli, ən doğru seçim kameranın özünü tutmalıdır. Bəli, kameranın dəstəyindən tutaraq biz ştativi açırıq. Buradan və əlimizi buraxmırıq. İkinci hissədən və üçüncü hissədən. Bu şəkildə biz kameranı rahatca qaldırıb, təhlükəsiz qaldıra bilirik. Dostlar, bütün bunlara riayət etməklə biz həm kameramızın təhlükəsizliyini qorumuş oluruq, həm də ştativimizin ömrünü uzatmış oluruq. Ştativlərin kamera altlıqları necə bərkidir, mənimdir? Run.
Yarın ilk önce ştativin altlığı var. Kameranın altlığına bağlamak ve kameranın ştativin üzerinde oturtmaksa olan kurulur. Onu sıxan ve boşaldan bir sıxıcı sıxac vardır. Daha sonra bir düğme vardır. Basılmasa bu altlığı elbette ki değişecek. Düğmeni basarak sıxacı çıxartırız. Üstüne altlığı çıxartırız. Biz həmin altlığa fikir versik, gördük ki, onun bir tərəfi düz bucaqlıdır və digər tərəfi isə konus şəklindədir. Gördüyünüz kimi, konus şəkilli altlığın ox işarəsi də vardır. Bunun konus şəkilli tərəfi ştativin ön hissəsidir. Bunu tərs bağlayaraqsa, daha sonra biz keçikdə bilməyə çalışa qalacaq və çəkiliş meydançası dağılmış olacaq. Kameranı gördüyünüz kimi müxtəlif yuvacıqları vardır. Kiçik ölçüdə olduğu için biz bunu bura qoyaraq, yenə də fikir verirdik ki, konus şəkil önə düşsün və biz bunu sıxırıq. Ştativi tərtib edən incinerlər nəzərə alırlar ki, operator bunu sıxmaq için atvelkanı gezdirməli. Yox, bax burada görürsünüz ki, əl izləri var, əllə müəyyən qədər sıxma olur. Daha sonra sıxmaq için bunu qəpik lazımdır. Qəpik operatorun silahıdır. Gördüyünüz kimi bunu incinerlər məhz qəpikə görə nəzərə almışlar. Ştativə oturduruq. Və söylədiyim digər tərəfdəki sıxacı sıxırıq. Kamera artıq möhkəm dayanmışdır. Dostlar, gördüyünüz kimi bu altlığın müəyyən həcmdə uzunluğu var. Bu nə üçün nəzərdə tutulmuşdur? Əslində, hazır ki kameramız çox kiçik, çəkisi az olduğuna görə bunda ehtiyac yoxdur. Əgər biz ağır kamera qoyuruqsa, əyilmə bucağını tam boşaldaraq kameranın çəkisinin hansı tərəfə axdığını, yəni hansı tərəfə ştativə güc verdiyini təyin edirik və onu mərkəzini tuturuq. Balanslaşdırır ki, ştativə artıq qacınma, artıq güc gəlmə imkanına malik olmasın. Biz görürük ki, artıq bu sərbəst dayanıb sığırıq. Bunun üçün bizim həm panoram, həm aşağı, yuxarı bucaqlara döndərdikdə kameramız çox rahat şəkildə dönəcəkdir. Kamera ştativlərimizi istifadə üçün açıb yuvarkən nələrə diqqət yetirməliyik? Run. Ştativi sandıqdan çıxardıqdan sonra bunun gördüyünüz kimi iki açılış buğunu vardır. İlk öncə biz aşağıdakı buğunu açırıq. Biraz boşaldırıq, üçünü də boşaldırıq və ştativi qaldırırıq. Qaldırarkən buradan ona kömək edirik. Birinci buğun açılandan sonra qalır ikinci buğun. Bu bizim ehtiyatımızdır. Yerləşdiririk kameranı ştativimiz üzərinə. Birinci buğunları niyə açdıq? Çünki kameranı qurandan sonra əlimizə ikinci buğunlar daha yaxın olsun. Daha yaxın olsun, yəni əyilməyir. Ümumilikdə ən çox bizə lazım olan hündürlük məhz budur. Bu hündürlükdən biz tam rahat sərbəst işləyə bilirik. Amma bizim operatorumuz əlinin boyu çox uzun olduğuna görə bu kameranı biraz da yuxarı qaldırmalı ki, daha yaxşı işləsin. Üçünü də açırıq. Daha sonra bir tərəfə eğirik. Yenə də tutaqacdan tutmuşuq. Bir tərəfə eğirik, sıxırıq. Bizə bu həcmdə sıxırsa, buradakı hesabı götürərək digərlərinə də tətbiq edirik. Və eyni ölçünü digər tərəfə də tətbiq edirik. Amma burada bir məsələ var. Ola bilər ki, biz bunu çox hündürə qaldırmalı olarıq. Çox tam şəkildə indirə qaldırmalı olaraq burada əsas vacib şərtlərdən birini icra etmək lazımdır. Bunu tam hündürə qaldırmamış, onun ayarlığını tam genişliyi ilə açılmalıdır. Tam genişliyi ilə biz onu açmalıyıq. Və daha sonra onu tam hündürə qaldıra bilərik. Daha sonra lazım gəlir ki, kameranın tarazlığını uyğun şəkildə gətirmək, dəqiq şəkildə gətirmək. Yəni ki, biz onu dəqiq qoymasın, onun üfüqü və yaxud şüalı duran hər bir detalı əyri göstərəcək. Əyri göstərərkən tamaşaçıda müəmmalı düşüncələr.
Peşəkarlığı göstərəcək. Burada bizim həmin tarazı təyin edən bir qurğumuz vardır. Su qurğusu. Ondakı havacığı ortaya gətiririk. Eyni zamanda operatorlar bir çox hallarda qaranlıq nöqtələrdə durub çəkdiklərinə görə ki, digər kameralara o qədər də düşməsinlər. Qaranlıqda biz bu qurğunu biz necə idarə edə bilərik, yəni tarazını necə tuta bilərik? Bunun yanında da kiçik bir düymə var, onu basdıqda artıq onun içərisində işıq yanır, bu qaranlıqda da tənzimləyə bilirik. Run. Ştativdən müəyyən tənzimləyicilər qoyulmuşdur. Üç tərəfdən qoyulan bu tənzimləyicilər bizim üçün deməli ştativin necə idarə olunmasını, əgər biz bunu buraxarıqsa, artıq bu çox yüngül şəkildə idarə edilmək olar. Bəs bunların ikisinə nə ehtiyac vardır? Hazırda mən sizə izah etmək istəyirəm. Birinci sıxac. Görürsünüz ki, arxaya kamera əyib buraxdıqda o önə qədər müəyyən həddə qədər gedir. Burada müəyyən yumşaqlıq vardır. Daha aşağı getmək üçün, yəni həmin elastikliyi daha da artırmaq üçün biz daha bir keçid edirik. Burada daha çox artıq kamera bu qədər gedə bilir. Amma üçüncü vəziyyətdə kamera artıq tam buraxılır, istədiyimiz kimi gedir. Burada əlinizdən kamera buraxarıqsa, video kameramız zədələnə bilər. Elastikli həcmlərini dəyişdikdən sonra, mütləq bir dəfə arxaya önə etdikdən sonra o öz funksiyasını işə salır. Gördüyümüz kimi kamera çox yüngül şəkildə oynamaqdadır. Bunun üçün də əlbəttə ki, ikinci, solda olan sıxac vardır. Bunu sıxdıqca bunun oynamasında daha biraz ağırlıq yaranır. Ağırlıq daha çox yaranır. Nəhayətdə bu onun tam şəkildir. Burada ağırlığı artırmışıq tam şəkildə. Amma biz tam durdurmaq istəyəriksə, burada əlavə sıxac vardır. Bunu sıxdıqdan sonra bu heç bir cür tərpətmək mümkün deyil. Operatorun özünün həm panoram edərkən, burada panoram ediləcək daha bir sıxac vardır, bunu sıxdıqda panorama gedir, onu başaldara panoram verə bilirik. Əgər biz panoramı daha yavaş etmək istəyiriksə, buradakı sıxacı bir az möhkəmlədirik, daha möhkəmlədirik. Burada artıq çox ağır şəkildə gedir və biraz boşaltdıqda daha yüngül, biraz boşaltdıqda lap yüngül. Biz əgər bunu tam boşaltarıqsa, artıq panoramız tam yüngül bir barmağla idarə olunacaq bir panoram əldə edəcək. Çəkilik zamanı daima dadımıza çatan kamera ştativlərimizi bəs nəzər dəliyə bilər? Hansı diqqətsizliyimiz onun istifadə üçün yararsız hala gətirib çıxalmasına səbəb ola bilər? Run. Ştativi nələr zədələyə bilər? Ağlınıza gətirmədiyimiz bir çox şeylər ştativdə zədə yarada bilir. Məsələn, kimisə bir kamera götürür, bildirir ki, bunu bura bağlamalıyam. Onu bağlamanın bir çox yolları var. İplə də ola bilər, sıxacla da ola bilər, amma bəziləri halın bir yapışqanlı bir şeylə, bəziləri biraz nazik, bəziləri laf nazik. Bunların heç birindən istifadə eləmək olmaz. Çünki bunlardan bağlandıqdan sonra həmin yerdə yapışqan izi qalacaqdır və daha sonra onu təmizləmək istədikdə boyanı zədələmiş olacaq. Təzə öyrənənlər ştativdə olan hazır kameranı güc edirlər göndərməyə, aşağı, yuxarı, amma ki, bu sıxacı boşaltmadan etdiklərinə görə hərdən ona nail olurlar, amma daha sonra sıxacdan istifadə etmək istəyərkən sıxac artır, heç bir şey yaramır. Bu, sıxacın zədələnməsinə, demək olar ki, ştativin həmişəlik zədələnməsinə bu funksiyasının itməsinə səbəb olacaqdır. Əgər biz bunun ortasını, ayaqlığını taftalayıb qaldırarıqsa, əlbəttə ki, daha sonra bunun da pərçimlərində boşalma sınmaları əmələ gələcəkdir. Çünki bu çox nazik, incə bir qurğudur. Ştativi, əlbəttə ki, reportaj ştativini biz harasa daşımağa məcbur olur. Bunu daşıyarkən mütləq çantasından istifadə edin.
çanta onu bir çox zədələrdən qoruyur. Belə ki, avtomobilə yerləşdirərkən onun yanındakı digər detallar onun boyasını cıza bilir. Daha sonra o köhnə ləvazimat görüntüsü yaradacaq. Belə halların olmaması üçün siz onu mütləq çantada daşıyın. Avtomobildə daşıyarkən ştativin üzərinə ağır nəyinsə qoyulması düzgün deyildir. Belə ki, bastılaraq onun daha sonra deformasiya verən boruları sizin üçün onun açılıb bağlanmasında problemlər yaşatacaq. Əlbəttə ki, ştativlərin daşınmasına diqqət yetirmək vacib məsələdir. Gəlin bir buna nəzər yetirək. Run. Biz ştativi yığarkən, artıq işimizi bitirərkən ştativi yığırıq, təsimlərini bağlayırıq. Daha sonra burada gördüyümüz bu qurğu belə bir dairə qoyulmuşdur. Bu, ayaqlarının yığılması üçündür. Ucuduqlarının tam dağıtılması üçün nəzərdə tutulmuşdur. Daha sonra bunu ştativimizin çantasına yerləşdirilir. Çanta, ştativin daşınması üçün vacib amil çantadır. Bəs biz bu çantaya ştativi necə yerləşdirməliyik? Bir çox ştativlərin çantası onun rahat daşınması üçün nəzərdə tutulmuşdur. Belə ki, onun sağ-sol tərəfi vardır. O cür ştativlərdə içərisində ox işarəsi ilə başlığın hansı tərəfdə olmasını yönəltən, istiqaməti yönəltən işarələr olur. Hazır ki, ştativimizdə bu işarə yoxdur. Ancaq biz baxaq, əgər biz belə ştativi qoyarıqsa, bu qismən balanslaşdırılmış ştativ olduğuna görə. Biz bunu götürərkən ştativ artıq bizim üçün bir tərəfə güc verəcək. Bax, bu şəkildə biz bunu daşımalı olsun. Nə qədər bizim qolumuza bu güc salacaq. Belə ki, ştativ gördüyünüz kimi bu hissəsi daha ağır olduğuna görə çətinlik yaradır. Bu halda ştativimiz düz dayanacaq və biz onu daşıyarkən artıq heç bir çətinlik yaratmayacaq. Keçək növbəti mərhələyə. Bəzən operatorların arzu etdikləri bir görüntünü əldə etmək üçün ştativləri başqa bir qurğu halına gətirdiyini şahid oluruq. Run. Dostlar, bir çox hallarda biz elə bir məkanla qarşılaşırıq ki, elə bir ərazinə qarşılaşırıq ki, orada ştativdən necə istifadə eləməyimizi bilmirik. Bunun üçün böyük təcrübəyə sahib olan operatorumuz Əliyə müraciət edirəm. Olubmu ki, elə bir vəziyyətlərə düşünürsək ki, orada ştativi qoyulan funksional formasında yox, daha bir başqa formada quraşdırmağa məcbur qaldısa. Olubmu elə bir şey? Mənim çox olub çəkilişlər olub ki, ləkənlərin üstündə çəkilişə bararkən ştativin rezin ağırlıqlarını çatmışam. İkisini basıb yerə qoymuşam, birini qaldırıb ləkən. Hə, bu bizi tamaşaçılarımıza düzgün başa sala bilməyəcək. Biz bunu praktikini göstərə bilərikmi? Bəli, mən. Amma ştativimiz yoxdur, ştativ. Aleyh, hop! Ştativlərimizin təmiz qalması, təzə qalması məqsədi ilə əlbəttə ki, onlara qulluq göstərmək lazım gələcək. Run. Belə ki,
çəkilişdən sonra onların ayaqlıqları ayrılaraq yumulmalıdır. Təmiz bir şotka ilə tozdan, palçıqdan təmizlənməlidir və daha sonra onları öz çantasına yerləşdirmədən çöldən hava dəyən bir yerdə asıb suyunun süzülməsini gözləmək lazımdır. Beləliklə bir verilişin də sonuna gəldik. Qafqaz TV-nin sizə təqdim etdiyi bu verilişdə məqsədimiz fikirlərimizi, təcrübəmizi bölüşməkdir. İstərdim ki, verilişimizi bərabər, birgə fikrimizi paylaşaraq, bölüşərək, ərsəyə gətirək. Sosial şəbəkələrdə olan dostlarımızın da rəyləri, fikirləri bizim üçün maraqlıdır. Dostlar, bilik paylaşdıqca çoxalır. Özünüzə və ətrafınızdakı insanlara yaxşı baxın. Görüşmək üzrə. Öyrən, bax, öyrən.